İlk defa olarak kendimizden yegane adam ben edim ki ilk defa öz topraklarımıza ayak bastım ben. Yani bu hisler danışmakla biten bir şeyler değil, bunu yaşamak lazım bir de hemen an. Ben İbrahimov Rasim Nurettinoğlu, 17 Ağustos 1975 yılında Qərbi Azərbaycanın Basakeser rayonu Zərkənd kəndində anadan olmuşam. Zərkənd kəndi çok güzel mənzərəli bir yerde yerleşirdi. Biz Kəlbəcər rayonundan həmsərhəd idik. Bağ ətəyi kəndiydi bizim kəndimiz. Kəndimizin gözəl adət-ənənələri var idi. Mən 7-ci sinifin yarısına qədər 1988-ci ilə qədər biz orada orta məktəbdə oxumuşam. Artıq məlum hadisələrlə əlaqədar olaraq 1988-ci ildə biz çox təəssüf olsun ki, oranı tərk elədik. Tərtər rayon Bəyimsarov kəndinə gəldik. Tərtərin Bəyimsarov kəndində məskunlaşdıq. Orta məktəbi qurtardım. 1993-cü ildə Qarabağda gedən müharibələrlə əlaqədar olaraq hərbi xidmətə yollandım. Yaş həddim çatdı. Müşuq qəsəbəsində En Salih hərbi hissədə əsgərlikdə olmuşam. 2 ay yarım həmin hərbi hissədə təlim keçdikdən sonra bizi Beyləqan istiqamətinə göndərdilər. Həmin ərəfədə Füzuli istiqamətində gedən döyüşlərdə iştirak etdim. Özüm orada ağır xəsarət almışam müharibə vaxtında. 94-cü ildə həmin müharibələr atəşkəs olundan sonra bildiyimiz kimi may ayında atəşkəslər olundu. Atəşkəs olundan sonra mən öz istəyimlə hərbi məktəbə oxumaq üçün yollandım Bakıya. Gəldim 94-cü ildə Bakı Ali Hərbi Dənizçilik Məktəbinə qəbul oldum. 4 il təhsilimi orada bitirdikdən sonra 1998-ci ildə artıq mən leytenant rütbəsi alıb hərbi xidmətimi davam etdirmək üçün bir daha yenə Beyləqana yollandım. Təsadüfən qismətdən yenə də Beyləqana yollandım. Bir neçə illər ön xəttlərdə xidmət elədim, müəyyən vəzifələr keçdim, rütbələrimi aldım. Nəhayət bizim düşmən işğalında olmuş torpaqlarımızın geri qaytarılması üçün 2020-ci ildə bizim cənab prezident Ali Baş Komandanın dəmir yumruğu altında 2020-ci ildə bizim müharibə başladı. Həmin müharibəyə mən də cəlb olundum və vətən müharibəsində iştirak eləmişəm. Bir neçə xəsarətlər aldım mən. Hal-hazırda da qazili statusum veriblər, varımdır. Özüm müharibə veteranıyam. Silahlı qüvvələr veteranıyam. 2021-ci ildə Polkovnik Leytenant rütbəsindən ordu sıralarından təxris oldum xəstəliyimə görə. Mən artıq da xəstəliyim baxırdım da üstəliyim imkan vermir. Ona görə də məcburiyyəm mən xəstəliyə görə ordu sıralarından təxris oldum. Hal-hazırda da yenə dövlət işində, Müdafiə Nazirliyində çalışıram dövlət qulluqçusu kimi. Qərbi Azərbaycan icması yaranıb və Qərbi Azərbaycana qayıdışa doğru irəliləyişlər, addımlar atılır. Buna görə çox şadam. İnşallah əminəm ki, biz Qərbi Azərbaycana qayıdacağıq. Öz elimizə, yerimizə, yurdumuza qayıdıb, öz kəndimizdə, elimizdə, obamızda yaşamaq bizə nəsib olar inşallah. 33 il biz ümumiyyətcə Qərbi Azərbaycan deyəndə torpaqlarımızı görə bilmirdik. Mənfur düşmənlər çox irəliləmişlər. 2021-ci ildə mən özümü çox xoşbəxt hiss edirəm ki, mən həmin vaxtı xidmətdə idim. İlk dəfə olaraq kəndimizdən yeganə adam mən idim ki, ilk dəfə öz torpaqlarımıza ayaq bastım mən Kəlbəcər istiqamətindən. Yəni bu hisslər danışmaqla biten bir şeyler değil, bunu yaşamaq lazım idi həmin an və mən onu yaşadım. Dəfələrlə mən bizim öz kəndimizin ərazisində orada dəfələrlə xidmətim dövrə getdim. Postlarda oldum. Hansı ki bizim orada bizim Azərbaycan, Şanlı Azərbaycan ordusunun postları var bizim kəndimizin ərazisində. Və bu tək mənim yox deyərdim ki, bütün Qərbi Azərbaycandan gələn hər bir şəxsin ən böyük arzusu da odur ki, biz öz dədə-baba torpaqlarımıza qayıdıb orada yaşayaq, oranı təzədən bərpa eləyək, daha da gözəlləşdirək, abadlaşdıraq və orada ömrümüzün qalan bir hissəsini orada yaşayaq. Allah onu bizə nəsib eləsin inşallah və mən buna inanıram. Mən inanıram ki, bizim Cənab Ali Başkomandanın bir yaxşı sözü var ki, mən bilirəm harda, nəyi, nə vaxt demək lazımdır. Artıq o zaman çatırdı. İnşallah ona da nail olub gedib öz dədə-baba yurdumuzda biz yaşayacağıq. Bir şey qeyd eləmək istəyirəm ki, mən 2021-ci ildə fevral ayıydı, qarlı hava idi.
Mən öz kəndimizə, öz torpaqlarımıza ayaq basanda bizim Üçtaşlar dağı deyilən bir yüksəklik dağımız var. 2964 metr dəniz səviyyəsindən yüksəklikdə yerləşir. Mən o dağdan kəndimizə tərəf baxanda bizim kəndimiz artıq biz qoyub gəldiyimiz kənd deyildi demək olar ki. Kəndimizdə çox evləri bu mənfur düşmən dağıtmışdı. Evlərin çoxu dağılmışdı. O cümlədən bizim özümlə ata-baba yurdum tamamilə dağılmışdı. Sonra oldu ki, yaz qabağı mən yenə getdim həmin torpaqlara. Çünki mən həm arzum idi, həm marağım idi ki, biz torpaqlarımızı tam dəqiqindən görə baxaq nə var nə yox. Yadımda qalan yerləri gəzdim, yadımda qalmayanları zəng elədim, soruşdum. Amma buna baxmayaraq çox təəssüflər olsun ki, bizim dağlarda olan bulaqlarımızın demək olar ki, 70% qurumuşdu. Baxımsız olubdu, bulaqlar qurumuşdu. Çünki düşmən orada öz düşmənçiliyini yenə də orada sübut eləmişdi ki, mən düşmənəm. Amma inanıram ki, biz qayıdıb onların hamısını bərpa edəcəyik, öz dədə-baba yurdumuzu bərpa edəcəyik, inşallah Allahın köməkliyindən və o düşmənin ümumiyyətcə izi oradan kəsilməlidir. Bu bir mənalıdır. Çünki bu Göyçə mahalı bizim dədə-baba əzəli bir torpağımız olubdur. Bu tarix də bunu sübut edir ki, bu Azərbaycanın ayrılmaz bir hissəsi olub. Çox təəssüf olsun ki, hansısa bir səbəbdən mi, nəsə düşmən ola yerinə baxsa yerləşdirilibdir. Bunu tarix də sübut edir. Amma yəqin ki, yaxın zamanlarda, yaxın günlər, aylarda, günlərdə deyək, belə illərdə deyək, biz öz torpağımıza qayıdarıq və orada yaşayacaq biz o torpağımızda. İnşallah. 44 günlük vətən müharibəsində bizim Azərbaycanın ərazi bütövlüyü bərpa olundu. Bizim Ali Başkomandanımızın dəmir yumruğu komandası altında ordumuzun, rəşadətli ordumuzun cəsur döyüşçüləri cürəti nəticəsində biz nəhayət ki, Azərbaycanın ərazi bütövlüyünü bərpa elədik. Və mən əminəm ki, artıq bizim istər 1-ci Qarabağ müharibəsində olsun, istər 1-ci Qarabağ müharibəsindən 44 günü vətən müharibəsi arasında olan şəhidlərimiz olsun, bunların hamısının ruhu şaddır, onların qanı yerdə qalmadı. Allah bizim bütün cəmi şəhidlərimizə qəni-qəni rəhmət eləsin, qazilərimizə uzun ömür can sağlığı. Allah bizim ordumuzu qorusun, Allah bizim prezidentimizi qorusun. İnşallah Qərbi Azərbaycan da tam azad olunar. O zaman bizim Azərbaycan tamamilə bütövlü olar. İnşallah Allah bizə bunu qismət eləyər.